Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Uşaq can verirdi, dedi ki, ölmək istəmirəmə hadisənin şaqi detalları məlum olduğu xəbər verdiyimiz kimi, Bakının Günə qəsəbəsində ata iki oğlunu bıçaqlayaraq onlardan birini öldürüb. 1974-cü il təvəllüdlü Rıza Eyyubov əvvəlcə oğlu 2014-cü il təvəllüdlü Əli Eyyubova çoxsaylı bıçaq xəsarəti yetirib. Ata daha sonra 4 yaşlı oğlu Teymur Eyyubova çoxsaylı bıçaq zərbəsi vurub. 10 yaşlı Əli hadisə yerində ölüb. Milli AS xəbər verir ki, baş vermiş dəhşətli hadisənin təfərrütaları məlum olub.